Bale, assalamu aleyküm ve rahmetullahi ve Aleyküm berekatuhu. selam ve rahmetullahi Abi, sizin o gönderdiğiniz sesine bağlı bir neçe sualım var. O da birinci budur ki, evvelen 5 dakika 5 dakika danışmak çok məhdudiyyət yaradır. Yani, biz deyək, mən elbette bu cür xüsusiyyətim yoxdur ki, mən pərakəndə oradan buradan məsələlərə toxunam, o cür xüsusiyyətim yoxdur. Ama her halda yine 5 dəqiqə azdır, azdır. Yəni mən bu cür fikirləyirəm ki, biz əgər məsələn bir dənə məsələn 20 ya 25 dəqiqə vaxtımız olsa hərəmizin, biz bu 20 ya 25 dəqiqə çərçivəsində öz əsası dəlillərimizi bəyan eləsək, mən öz dəlillərimi bəyan eləsəm, siz də öz dəlillərinizi bəyan eləsək, sonra da artıq biz bir neçə dəqiqəlik, məsələn 5 dəqiqə ya 10 dəqiqə hərəmizə biz bu bizim öz mövqeyimizi yani tənqid edə bilərik. Araşdırma apara bilərik. Yani məsələn sizin hansı sözləriniz, məsələn hansı sözlərinizdə mənim kritikam varsa ya mənim hansı sözlərimə sizin kritikanız var, sonra biz onu idamə verə bilərik. Amma əsl bizim o dəlillərimiz ona vaxt lazımdır. Daha 5 dəqiqə 5 dəqiqə çətin olar da. Bir Yani de arada ses itti ama ümumiyen fikrini çattı bəli. bana. Bir sürü Qurban Bey, ben ne için o reglamentten razı olmadım? Çünkü daha evvel bu mesele olduqda, sözümüzü bir onu deyim ki, debat söhbəti hardan əmələ geldi? Bizim sayfamızda veya da sosyal şebekelerde kontaktlarımızda olan Şia tanışlarımız testez yani böyle bir şey ortaya böyle bir şey atırdılar ki yani biz böyle davet edelim sizin sözden gelen yoktu cevap veren yoktu falan. Ben de orada dedim ki eğer böyle bir debat çağrısı adı varsa ben hazırım bu mevzuda. Xüsusilə dedim ki bu mevzuda. Sonra dediler ki bizim bu dostlarımız dediler ki bəs gəl belə eləyək də siz video sən video ilə bir yazı sizə hazırlayım çıxış eləyim fikirləriniz nədir dəlillər arqumentləriniz nədir sonra da biz həmin o videoya cavab verək çünki de, bu həm yaxşıdır ki məsəl üçün videoda bizim dediklərimiz dəqiqləşdirsinlər dediklərimiz görəsən doğrudur yoxsa var yoxsa belki hardasa xəta eləyirik. Səhih çatdırmağa çalışdınız, belki de səhih deyil, elə bizim öz alimlerimize göre ki, zayıfdır, belki de çılap uydurmadır. Böyle bir şey dediler. Ben dedim ki, bu yani məntiqli bir şeydi. Lakin bu debat değil artık. Yani sadece olarak herkes bir video bırakacak ve maraqlı taraf bundadır ki, bu onsuz da edilir. Yani demek olar ki, müxtəlif tərəflər hakkında bu cür videolar var. Bir video, bir videoda çıxış edir, o birisi digər tərəfdən, o birisi videoda çıxış edir. Belə bir reqlamət əslində sadəcə olaraq yəni 25 dəqiqə bir nəfər çıxış edir, sonra o birisi 25 dəqiqə cavab verir. Bu ilə mənə bunu daha çox xatırladır. Biraz daha məhdud formada olsa da, amma yenə də eyni xatırladır. Mən daha çox ona görə nəyi istəyərdim? İstəyərdim biraz sərbəst diyalog olsun. Sərbəst diyalog nə üçün? Çünki bir öz təcrübəmdən deyə bilərəm ki, Əhl-i Sünnə və Şia arasındakı müzakirələrdən ən azından öyrəndiyim təcrübə budur ki, adətən belə bir metod var ki, bir qısa bir zaman içərisində çoxlu arqument gətirmək və qarşı tərəfdən bu arqumentləri bir cavab gözləmək. Bu məhsulda deyildir. Mən daha çox nəyin tərəfindeyim? Onun tərəfindeyim ki, məsəl üçün, biz ya bir tərəf digər tərəfə, yəni fərq yoxdur, iki tərəfdən biri, digəri ən güclü arqument nədir? Məsələn, bu məsələdə ən güclü arqument nədir? Ən güclü arqumentdən başlamaq. Bu arqument ən güclü arqumentdir. Və bizim tərəfdən də bir arqument götürülüb, ona həmin arqumentdə bizim tərəfdən cavabımız nədir? Və yaxud da niyə arqument ola bilməz o? Sonra ikinci arqumentə keçmək. Çünki şükür Allah, əgər o cür götürsək bütün çıxış eləmək, sonra o çıxışda bir mən oturum, qulaq asım, qeydlərimi aparım məsəl üçün nə deyilir və çalışım ki, növbəti çıxışımda onların heç birini unutmadan, heç bir şey kaçırmadan, mən və yaxud da dinləyicilər
Hans bir şey kaçırmadan cevap veririm. Biraz asan iş değil, çətin bir iş değil. Mən daha çox onun tərəfdarıyam ve sözün yani açıq danışığında mənə görə birinci ümumiyyətlə bizim razılaşmamız lazımdır ki, ümumiyyətlə bizim aramızda nə argument ola bilər? Çünki gizli deyir, sizə gizli olmaz. Mesela siz mən sizə Buxarı'dan bir hədis gətirsəm, sizə qarşı Buxarı'dan bir hədis gətirsəm, bu heç o argument ola bilməz sizə qarşı. Eyni şeyde siz mesela Cemal Küleyn'in Kehf kitabından bana bir argument getirin. Bu bana karşı argument olmaz. Bizim ortak kabul ettiğimiz yəqin ki ortak deliller var. Bu Kur'an'dır. Ki inanırım ki bu ortak delildir. Çünkü belki ortak delil değilse ümumiyyətlə bizim müzakirə edilmemizin bir mənası yoxdur. İkincisi tarixi xəbərlər ki, hansılar ki, qəti olaraq bilinir, mütəvatir tarixi xəbərlər qəti olaraq bilinir. Üçüncüsü də əqli dəlillər ola bilər burada. Yani bu üç şey. Çünki yani ola bilsin ki, təklif edə bilərsiniz ki, bu da dördüncüsü, bu da argument ola bilər. Mən ona açıq qulaq asa bilərəm, deyə bilərəm ki, baxaq nə üçün bu argument olmalıdır. Bəlkə olur, razılaşdım, bəlkə razılaşmadım. Lakin bu argumentlar olacaq. Bir müsəlman üçün birinci növbədə mənim üçün maraqlı olan Qurandır. Məsəl üçün, bizə Allah'ın gönderdiği kitabda bu mövzuda en güçlü dəlilimiz nədir? Ve siz deyirsiniz ki bizim en güçlü dəlilimiz budur ve ben de çalışırım o güçlü dəlilin de hakikaten güçlüdür yoksa güçlü değildir. Ona bizim tarafından baxışımızdan cevap verin. Eğer mesela ki, Quran mövzusuna gel kurtardıksa ki Quranda mesela ki, dəlillər bunlardır. Yaxşı tarixi xəbərlərdən. Yani hamının kabul edildiği bizim mesela ki, kaynaklardan olabilsin kabul olunan hansısa bir qəti bir dəlil varsa bəli o qəti bir dəlil siz təqdim edə bilərsiniz. Bizim tərəfdən bu qəti dəlilə cavabımız nədir? Bir-bir əgər bu cür olsa, məncə bu daha məhsullar olar. Daha, yəni izləmək daha xoş olar. Və o zaman heç bir şeyi nəzərdən qaçırmamış olar. Ona görə mən o 25 dəqiqə, 25 dəqiqə etirazım bunun oldu. Yəni sizin təklifinizdən bu çıxdı ki 25 dəqiqə, sonra 25 dəqiqə, ondan sonra sual-cavab bölməsi başlayır. Yok, Düzdür? sual yok, o cür değil. Yani en axırda sual cevap belə başa düşdüm ki en axırda sual cevap bölməsi var. Xeyr, xeyr. Mən təklifim buydu ki, hər çıxışdan sonra sual cavab olsun. Dəqiqləşdirmək üçün. Başa düşürsünüz. Yəni siz məsələn bir çıxış eləyirsiniz. Təbiidir ki, bu cür bir məsələ qabağa gələcək. Hansısa da sözünüzü mən başa düşməmişəm. Hansısa da ideyanızı mən başa düşməmişəm. Onu dəqiqləşdirmək üçün hər çıxışdan sonra mən təklif edirəm ki, sual cavab olsun. Amma bu 25 dəqiqədən sonraki məsələn deyirəm 5 ya 10 dəqiqə hər nəfərə söz verilsin. O, yəni məsələn qarşı tərəfin dəlillərini, sübutlarını rədd etmək üçün deyirəm. Onlar üçün nə ki, sual cavab üçün. Sonra Başa da düşdüm ama üzr istəyirəm. 25 dəqiqəlik çıxışa 5-10 dəqiqə cavab uyğun gəlməz. Yəni 5-10 dəqiqəlik cavab uyğun gəlməz 25 dəqiqəlik çıxışa. Özü də çox gözəl dediniz. Səs yazılı çox yəni doğru vurguladınız ki, burada məsələ elə bir məsələdir ki, bir tərəf olduğunu deyir, var. Digər tərəf deyir, yoxdur. Yoxdur deyən tərəf onun belə deyək də, gətirəcək çox bir argument yoxdur. Məsələn, mən Qurandan nə gətirim ki, bu yoxdur. Var ha, argument var. Lakin elə də bir, məsəl üçün, olduğunu deyən kəslər, məsələn, müxtəlif cür argumentlər gətirə bilər də, ki, təfsirdən, izahdan bir argumentlər gətirə. Amma yoxdur deyən tərəf çox, çox ehtimal ki, o argumentlərə daha çox cavab verməklə kifayətlənir. Və yaxud da başqa bir argumentlər gətirib deyə bilər ki, məsələn, amma bunlar sayı çox deyil. Eyni şeydə məsələn sünnətdən, mütəvatir xəbərlərdən. Ona görə 25 dəqiqə siz danışandan sonra ya mən gərək 25 dəqiqə vaxt ayırım ki, ona ki bir-bir sizin gətirdiyiniz argumentlər haqqında danışım ki, bu argumentlər niyə argumentlər ola bilməz? 15-10 dəqiqə çatmıyor. İkincisi dediğim kimi o 25 dəqiqə sizə qulaq asmaq və sizin argumentlərə qulaq asandan sonra çalışmaq ki, heç bir şeyi yaddan çıxartmadan, nəzərdən qaçaraq cavab vermədən. Bu artıq dediğim kimi biz bunu elə video formatda da siz video formatda 25 dəqiqəlik bir şey çəkə bilərsiniz. Debat heç ehtiyac yoxdur. Mən də çəkə bilərəm 25 dəqiqə cavab verə bilərəm. Yəni bu bizim qarşılıqlı görüşməyimizin məqsədi onda idi ki, biz belə sivil şəkildə ədəblə, ərkanla birbirimizin sözünü kəsmədən
Bir kimsə danışırsa əgər, yəni olub məhdudiyyət qoya bilər ki, hər məsəl üçün tutaq ki, siz kimsə nə haqqındasa danışırsa, bundan bu müddətdən çox danışma, konkret bir suala cavab verirsinizsə, bu müddətdən çox danışma ki, digər tərəf məsəl üçün cavab verə bilsin. Bu cür qaydalar qoymaqla normal şəkildə danışa bilər. İstəsə da moderator da ola bilər ki, o qaydalara nəzarət eləsin ki, tərəflərdən heç bir kimsə pozmasın. Burada yani bəhsdə təcrübə də onu göstərir ki, adətən bir tərəf ya hər iki tərəf emosiya qalib gəlir ona. Və indi məsələn siz danışırsınız, mən istəyirəm söz deyəm. Mən məsələn istəmirəm sizin sözünüzü kəsəm, gözləyirəm da. Yəni siz sözünüzü tamamlayasınız. Amma bəhsdə biraz emosiya qalib gəlir insana, başlayır məsələn səsini, onun sözünü kəsməyə. Məcbursan, məsələn, o öz sözünü tamamlamaq üçün sən də məsələn biraz yəni bazara dönür da, çevrilir. Bəhs bazara çevrilir adətən. Belə məsələn indiki kimi biz oturub söhbət eləsək, mənim üçün heç bir problem yoxdur. Mən təcrübə ilə bilirəm ki, adətən bu cür olmur da. Yəni başlayır hər iki tərəf. İndi əlbəttə sizə mən onu nisbət vermirəm. İndi mən sizi yaxından da tanımıram, çox elə tanışdığım yoxdur. İndi ki məsələn görürəm söhbət eləyirsiniz. Yəni bu cür əgər davam etsə mənim üçün əsən vaxt lazım deyil. Yəni biz oturub belə-belə söhbət edə bilərik bir-birimizlə, düzdür? Yəni biz bir-birimizlə belə öz fikirlərimizi bölüşə bilərik, dəlillərimizi gətirə bilərik, cavab verə bilərik və bu cür biz bəhsi qabağa apara bilərik. Yəni o cəhətdən bəli, mən tamamilə razıyam ki, bu cür bəhs daha da keyfiyyətli olur, daha da məhsullu olur. Amma bəhsdə biraz emosiya insana qalib gəlir və bazara çevrilir. Söhbət bazara çevrilir. Bəhs o elmi o istiqamətindən çıxır, gedir. O küçədə, bazardakı məsələn iki nəfər bir-birindən spor eləyir, bəhsləşir. O cür bir söhbətə çevrilir. O cür olmamaq üçün, o cür olmasın deyə mən deyirəm ki, vaxt olsun da. İndi məsələn siz danışırsınız, məsələn 10 dəqiqə, 15 dəqiqə danışırsınız. Mən də indi özümə icazə vermirəm sizin sözünüzü kəsim. Amma məsələn danışırsınız da, burada da bir şey eləmək olmaz. Əgər əvvəlcədən bir vaxt qoymasaq, bir şey eləmək olmaz. Yəni məcbursan dözəsən və qulaq asasan və sonra da ki məsələn mən misal üçün ya da siz də olasınız, fərqi yoxdur. Yəni mən tək özüm mən danışmıram. Hər iki tərəfə aiddir. İndi məsələn siz də məsələn mən də başlayayım danışmağa, siz də məsələn kəsəsin sözü, olacaq bir tərəf məsələn 15 dəqiqə danışdı, o birisi tərəf isə məsələn 1-2 dəqiqə ya 5 dəqiqə danışdı. Ona görə vaxt lazımdır, vaxtda ki az olmamalıdır da. İndi eybi yoxdur, 25 dəqiqə olmasın. Eybi yoxdur. Mən başa düşdüm sizin fikrinizi tamamilə və təklif edirəm ki ən azı məsələn birinci çıxış 15 dəqiqə olsun. Və ikinci təklifim də budur ki, o sizin sözünüzdən, yəni o sizin təklifinizdən mən bu sizin o dediyiniz sözlərdən mən bunu deyirəm ki, yəni təklif edirəm ki, biz onda məsələni cözəyirik. Yəni mövzunu cözələşdirək. Yəni bir dənə ümumi böyük bir dənə məsələyə toxunmayaq mövzuda. Bir dənə xırda bir məsələyə toxunaq. Məsələn baxın burada bir məsələ, mühim məsələ budur ki, ümumiyyətlə xəlif adında bir şəxs kimin tərəfindən seçilməlidir? Kim onu seçməlidir? İndi biz bilirik də müxtəlif, indi məsələn Angliya, Britaniya kimi bir yerdə hakim nədir? İrs aparır. Düzdür yoxsa yox? İrs aparır da öz Ya başqa bir ölkədə hakim insanlar tərəfindən seçilir. Yəni burada baxışlar müxtəlifdir. Sistemalar müxtəlifdir. Ona görə istəyirsiniz birinci bu mövzuda bəhs eləyək üçün bu mövzu mühimdir. Ki əslən xəlif kimin tərəfindən seçməlidir? Kimdir onu təyin edən? Kim onu seçməlidir? Kim onu nəsb eləməlidir xəlifi? Ondan sonra bəhs eləyəndən sonra məsələn hər hansı nəticəyə çatdıq, görək ki, məsələn, bu qaydaya görə, bu bizim nəticəmizə görə hansı şəxs seçilib?
Yəni cüzləşdirək də məsələni. Biz bunu onsuz da ki toxunacaqdıq bu məsələlərə. Amma sadəcə indi bəhs biraz geniş olacaqdı, mövzu geniş olacaqdı. Sonra da ki bir dənə də məsələ var, indi siz özünüz toxundunuz mütəvatir məsələsinə. Mənim də bu barədə sualım var idi ki, sən mütəvatir nədir? Mütəvatir siz anlayışınız mütəvatirdən nədir? Yəni mütəvatir deyəndə nəyi nəzərdə tutursunuz? Və bu bir sual, ikinci sual budur ki, mütəvatiri biz necə müəyyənləşdirəcəyik bəhsdə? Demək olar, üç məsələ oldu. Birinci məsələ cüzüləşdirmək, yəni daha da konkretləşdirmək məsələni. Mən düşünürəm ki, mənim təklif etdiyim mövzu ilə çox konkret mövzudur. Yəni, Peyğəmbərdən sallallahu aleyhi və aleyhi səlləm sonra hansısa bir xəlifə təyin olunubmu? İstər Allah tərəfindən, istər Peyğəmbərin özü tərəfindən. Yəni, belə bir şey əlimizdə konkret bir dəlil varmı ki, xəlifə təyin olunub? Məncə, düşünürəm ki, ümumiyyətlə, kim tərəfindən təyin olunmalıdır? İrsi olur bu, yoxsa yox və s. Yəni, bunu müzakirə eləmədən əvvəl, belə bir şey olub, yoxsa yox. Çünki biz çox müzakirə eləyə bilərik ki, bu necə təyin olunur? Təyin olunma necə olmalıdır? Ümumiyyətlə, xəlifənin olmağı vacibdir, yoxsa yox? Xəlifənin olmağı, xəlifə məsum olmalıdır, yoxsa məsum olmamalıdır? Və s. Yəni, bu məsələləri çox müzakirə eləmək olar. Amma konkret olaraq belə bir təyinatın olduğu sübut olunmazsa, bu müzakirənin heç bir faydası olmur. Əgər belə bir təyinat müzakirə olunmayıbsa, belə bir təyinat yoxdursa, sübut olunmayıbsa, bu müzakirənin faydası qalınmır. Yəni, mənim bu yanaşmamdır. Bu, əslində, Qadi Abdülcəbbar var, Möhtəzili alimi. Onun, əslində, bu dediyi nöqtədir ki, belə deyək də, türklərin bir sözü var, püf nöqtəsi, işin püf nöqtəsi. Çünki əgər burada boşluq varsa, qalan mövzuların üzərində dayanmağın bir mənası qalınır. Bu birinci məsələ. Mən düşünürəm ki, yəni birinci məsələyə yanaşmamdır ki, mənim onsuz da təklif etdiyim mövzu çox konkret bir mövzudur. Ki, belə bir təyinat varmı? İkinci məsələ, mütəvatir məsələ. Mütəvatir, mən başa düşürəm ki, mütəvatirin tərifində yəni çoxlu rəylər bildirilir. Və Allah ki, məşhur olan rəy, ki, məşhur bu mühəndislərə görə məşhurdur, əhl-i sünnət mühəndislərə görə məşhurdur ki, o və onu deyim ki, bildiyim qədər mənim oxuduğum ən azından daha qədim şiə alimləri buna şey eləmirlər, etiraz eləmirlər. Ki o qədər sayda insan bunu hər təbəqədə o qədər sayda insan bunu bu xəbəri ötürür, bu xəbəri rəvayət edir ki, bu qədər saydakı insanların yalan üzərində razılaşmaqları, ittifaq eləmələri örfən mümkün deyildir. Əqlən mümkündür, lakin örfən mümkün deyildir. Yəni, fikrimi çatdıra bildim yoxsa yox. Qaldı ki, bunu praktikada konkret müəyyənləşdirmək ki, bu belədir, yəni bu mütəvatirdir. Bu məsələ həm mübahisə ola bilər. Lakin mən çalışacağım ki, elə bir mütəvatir xəbər olsun ki, bu şiələrlə də sünnələr tərəfindən qəbul edilir. Məsələn, Səqif hadisəsi bu mütəvatirdir. Peyğəmbərin vəfatından sonra aleyhissalatü vesselam ənsarla və mühacirlərdən bir qrupun gedib yığılışması və ənsarların özlərinə bir xəlifə seçməkləri, lakin mühacirin müdaxilə eləməsi və sonra Əbu Bakrın xəlifə seçməsi bu hadisə mütəvatirdir. Hansısa içərisində hansısa bir detal ola bilər ki, mübahisədə olsun, amma hadisənin baş verdiyi şiələrlə, müsünlərin hamısı tərəfindən qəbul olunur. Çünki bu o qədər kanaldan gəlir və yaxud da Peyğəmbərin Qədirfumda Əliyə mən kimin mövlasıyamsa, Əli də onun mövlasıdır deməsi, bu da mütəvatirdir. Bunu əhl-i sünnət qaynaqlarda qəbul edilir. Ki, mənə əgər onu dəlil gətirsəniz, ki, bu mütəvatir hədisidir, mən ona etiraz edə bilmərəm. Çünki dediyim kimi, mütəvatir zənni dəlil deyildir, qəti dəlildir. İndi sizdə gizli olmazdı, var sübutu qəti olan, bir də dəlaləti qəti olandır. Mən indi burada qəstim ondur ki, sübutu qəti olan. Çünki sübutu qətidirsə, davam eləmək olar, danışmaq olar ki, bunun dəlaləti də qətidir, yoxsa yox. Lakin sübutu qətidirsə, çox gözəl. Biz qəbul edirik onu, heç bir problem yoxdur. Yəni, fikrimi çatdıra bildim mi? Yəni, mütəvatir məsələsi, mən razıyam ki, bəli, problemi tərəfi ondadır ki, hansısa bir şeyin mütəvatir olub-olmamağı mübahisəli ola bilər.
Siz o mütəvatir iki tərif illədiniz. Orada problem yoxdur. O tərifdə problem yoxdur. Problem onda idi ki, ne bir yoxdur. Mən başa düşdüm sizi. Sadəcə dəqiqləşdirirəm ki, bu tərif subyektiv bir tərifdir. Yəni nə mənada subyektivdir? Yəni o ki deyirsiniz ki, urfən mümkün olmasın bir dərəcə, yəni bir dərəcədə sayılar olsun ki, ravilərin ki bu urfən mümkün olmasın bunların məsələn ittifakları. Düzdür? Bu subyektif bir şeydir. Yəni bir şəxs üçün 6 nəfərin ittifakı mümkün deyil urfən. Başqa bir insan deyir ki, xeyr, subyektif bir şeydir. Subyektif bir dənə qiymətləndirmə ilə bunu insan mütəvatir qəbul edir. Yəni burada bu təbii bir şeydir ki, bir alim üçün, bir insan üçün 6 nəfərin olması mütəvatirdir. Başqa bir insanın, başqa bir alim üçün məsələn, xeyr, 6-sı kifayət deyil, deyir məsələn, olmalıdır. Bu subyektif bir şeydir. Obyektif bir şey değil. Subyektif insanın öz baxışına bağlıdır. Burada bir dənə obyektif, bir dənə qanun yoxdur ki, bəs sən bu mütəvatirdir, bu mütəvatir deyil. Obyektif bir qanun deyil. Deyir ki, bir dərəcədə olsun, özünüzdə sayı bir o qədər olsun ki, ravilərin hər təbəqədə ki, bunların yalan danışmağı ürfən mümkün olmasın. Bu axı dəqiq, obyektif bir dənə tərif deyil. Bu qaytarır mütəvatiri insanın öz subyektif fikrinə və öz subyektif qiymətləndirməsinə. Ona görə soruşdum. Hər halda burada da artıq sual yoxdur. Mən aydındır mənim üçün. Niyə? Çünki siz dediniz ki, mən kuntu maula fəhadəliyyun maula mütəvatirdir. Düzdür? Biz Ben. istəyirsiz öz işimizi çətinləşdirməyək da. Öz işimizi çətinləşdirməyək gərək bu hədisin üstündə bəhs edək. Hədisin üzerinde bahs edə bilərik ama bu kifayet eləməz. Niyə? Yani bahsimizde bu hədisin üzerinde bahs edə bilərik. Yani bu hədis de bizim bahsimizin bir hissəsi ola bilər. Lakin dedim ki, burada bu hədisin üzerinden bahs eləmək kifayet eləməz. Ne için? Ne hansı sebebe göre? Mevzuya girektirsiniz. Yok yani niye kifayetlen Hele bu da mevzumuzdu da. Kimi yok. hatırlayabildim? Yok bakın yani Yani mesela eğer sizin suala cevap vermem lazımsa gelen mevzuya girip izah edin ki niye bu beslenmez. yok, yani ben bunu demek istiyorum ki bizde bir tane mesela hadis var. Biz iddia ederiz ki bu hadis ki siz özünüz de kabul ediniz ki mutawatirdi. Biz iddia ederiz ki bu hadis delalet edir ki peygamber özünden sonra İmam Ali Aleyhisselam'ı halife ve özünden sonra canişin tayin edip Ben. siz de ispat edeceksiniz ki hayır bu cür değil. Düzdü. Yani başka meseleye ne ihtiyacı var ki dokunmak? Ben delil getiririm öz iddiamı ispat etmek için. Siz de onu reddedirsiniz de. Çünkü birinci olarak ben Kur'an'dan delil isteyeceğim. Ve izah edebilirim ne için? Ben aksine bunu saklamışım ki bahsimizde niye ne için? Ne için Kur'an'dan birinci delil talep olunur? Meyve İzah yoktu. edebilirim. Meyve yoktu. Kur'an'dan olsun. Ama ben düşünüyorum ki o bizim bahsimizin bir hissesiydi. Ona göre dedim ki kifayet edemiyor. Çünkü bu mevzu birincisi biz yani böyle diyeyim de birincisi siz yani Şia cemaati, Şia Müslümanlar. Mesela tutak ki Ehl-i Sünnet ve Cemaat'ten bir grup inanır ki Ebu Bakır Peygamberimiz tarafından aleyhi ve aleyhi ve sellem bir halife tayin oldu. Peygamberden sallallahu aleyhi ve sellem sonra halife tayin oldu. Yani Şialardan, Ehl-i Sünnet'ten bir grup var bunu bu tür inanırlar. Lakin onların inancı ne? Şii inancı bir değil. Çünkü onlar vilayete, onların nezdindeki vilayet itikadı Şialardaki vilayet itikadı değildir. Ona göre biz burada bizim aramızdaki mesele vilayet meselesi ise hususuyla iddia budur ki Peygamberden sallallahu aleyhi ve sellem sonra ya Allah tarafından ya da peygamber tarafından bir veli tayin olunup ki ona itaat vaciptir ve o masumdur. Ona iman etmediğin takdirde ister bunu usulü din diye ister usulü mezhep diye ki bu insanın ahirette imanı salamat değildir. Yani böyle bir yanaşmada mutlaka Kur'an'dan bir delil olmalıdır.
Çünkü bizde Ehl-i Sünnet ve Cemaat'a var ilohiyet, var nübüvvet. Bizim Şia kardeşlerimiz bir de üçüncü elavetle vilayet etikadı ki hatta kitablarında bu barada çoklu statlar da var ki vilayet hatta en büyük endirilmiş farzların içerisinde en azametlisi gibi geçir. Tabii ki bunu izahına girmek istemiyorum ama en azından bu da küçük bir mesele değil. Ona göre diyorum ki bu mevzular, meseleler en yaxşı bizim bahsimizde kalsın. Yo, Bir bak bak tekçe Samir Bey, bak. men tehce men kuntu mevlahu fehâde aliyyum mevlahu hadisiyle kifayetlenme bence burada doğru olmayacak ve ben görüyorum ki biz yavaş yavaş mevzuya geçiriyoruz. Yok yok. Biz mevzuya keçmeye istemiyoruz. Keçmeye de hakkımız yoktu. Samir Bey, ben evvelceden size bu fikri teklif edeyim. Siz onu reddediniz. Siz onu reddediniz. İndi deyirsiniz ki, ben kuntu mevlahına kifayetlenmeye olmaz. Gerek bu meseleni de araştıraq. Axı mən birinci onu təklif elədim. Dedim ki, birinci, mən fikrim birinci budur ki, mənim təklifim birinci budur ki, gəlin Quranda araşdıraq və sonra gedək keçək başqa məsələlərə. Yəni gözləşdirək. Siz dediniz yox, ehtiyac yoxdur Quranda. Yəni biz gözləşdirmək üçün deyirəm, yəni konkretləşdirmək üçün, yəni konkret müəyyən bir dənə, küçük bir dənə, yəni belə genişləndirməyək də mövzunu. Bütün o bəhsə girək, bu bəhsə girək, o cür olmasın. Deyirəm, birinci gərək Quranda araşdıraq imamət məsələsini Quranda araşdıraq və sonra keçək müəyyən şəxsə ki, imam olmalı idi. Yəni, birinci araşdıraq ki, imamət əqidəsi var Quranda, Quranda imamət əqidəsi var, Quranda imamət olaraq bir dənə əqidə var, yoxsa yox. Əgər biz bunu araşdırdıq, sonra da keçə bilərik. Əgər bir cür əqidə varsa da bu məsələyə keçə bilərik ki, o imam kim idi Peyğəmbərdən sonra? Mən bunu əvvəlcədən təklif elədim. Bunu müəyyənləşdirdim. Çünki mən ki deyirəm ki, necə seçilir, necə seçilməlidir Qurana görə, İslama görə, xəlif, müsəlmanların, müminlərin, əmiri necə seçilməlidir? Elə buna aid idi da, elə bundan da söhbət gedir da. Yəni, İmamət deyir ki, imamət nəzəriyyəsi deyir ki, Allah tərəfindən seçilməlidir, düzdür. Başqa nəzərlər deyir ki, xeyr, Allah tərəfindən seçilməli deyil, əsən bu cür əsən əqidə yoxdur. İslamda, Quranda imamət adında bir əqidə yoxdur. Əmir, xəlif, necə istəyirsiniz deyin, başqa yollarla seçilir. Mən onu təklif elədim. Siz dediniz, yox, bu məsələ bizə birinci gedək görək, əsən təyin olunub yoxsa yox. Kimsə təyin, mən dedim, yaxşı, onda gəlin Mən kuntu Mevla, fəhadəliyyun Mevla hədisinin üstlərində, üzündə bəhs eləyik. Siz indi qayıdırsınız həmən mənim sözümə ki, xeyr, biz gedək birinci onu bəhs eləyik. Fikrinizi Bəli. dedik daha doğrusu. Yok, ben onu demiyorum. Yani ola bilsin yanlış anlaşılır. Ne oldu? Elə bir ki, sizin dediğiniz təklifiniz budur ki, ümumiyyətlə imamət konsepti deyildikdə, imamət konsepti deyildikdə, gəl daha görər ki, birinci müzakirədəki imamət konseptində kimin dediği imamət konsepti Qurana müvafiqdir. Bəli. Mən isə onu demirəm. Mən deyirəm ki, biz təslimi, tutaq ki təslimi, tutaq ki siz haqlısınız. Yəni diqqətlə qulaq tutaq ki siz haqlısınız. Biz yəni Bəli. o uzun yolu keçmək əvəzinə biz deyirik ki tutaq ki haqlısınız. Yəni iddianız budur ki imamət bu cür olmalıdır Qurana görə. Hədisə görə bu cür olmalıdır ki mən deyirəm ki tutaq ki biz o mərhələni keçmişik, razılaşmamışıq. Siz demişsiniz ki imamət konsepti bu 1400 ildir onsuz da razılaşılmıyor. İmamət konsepti. Və çox gözəl də bilirəm Kəmal Heydərinin dərslərinə də qulaq asmışam bu barədə. Onu xüsusilə yəni bu barədə daha belə deyək təhqiq yolunu keçməsi və Quran dəlillərinə önəm üstünlüyü verməsi də sayılır. Yəni çox gözəl başa düşürəm. Lakin məsələ nədədir? Məsələ bundadır ki, məsəl üçün sizin Əhlüsünnə etiqadına görə peyğəmbər xəta edə bilməz. Əhlüsünnə biraz təfsilata gedir burada. Aramızda fikir ayrılığı var ki, peyğəmbərə nə caizdir, nə caiz deyildir. Lakin ikimiz də ittifaq edirik ki, ya Muhammed Aleyhissalatu Vesselam peyğəmbərdir. Sonuncu peyğəmbərimizdir. İmamət məsələsinin yanında biz aramızda imamət necə olmalıdır, imamın vəsfi necə olmalıdır, məsum olmalı, itaət vacib olmalıdır və s. Yəni imamın verdiyi sözlər nə xarakter daşıyır, yəni bu Allahın ləduni elmdir yoxsa yox və s. Yəni bunlar arasındaki ixtilafımız olsa da
İş orasında ki benim tarafımdan iddia sizin tarafından iddia budur ki imam bu cür olmalıdır ve ben dedim ki yaxşı bu cür imamdırsa kanka dəlili nədir? Ki kim seçilib təyin olunur? Çünki bu o deməkdir ki, bu o deməkdir ki, qurban olayım, mənə diqqət edin sözümə. Belə bir iddiada siz dəlil şeyini, dəlil nə deyim, tələbini çox yuxarı qaldırmış olursunuz. Məsəl üçün belə deyə də bir kimsə Əhl-i Sünnətdən bir qrup deyir ki, Əbubəkr peyğəmbər, Əbubəkr özündən sonra xəlifə təyin edilib. Onun anlayışı, Əhl-i Sünnətdən anlayışı xəlifə necə olmalıdır? Xəlifə heç nə siyasi lider və salam. Xəta da edə bilər, verdiyi qərarlarında zülm də edə bilər və s. Mən o zaman həmin adamdan dəlil tələb eləsəm, o ola bilsin ki, hansısa bir heç mütəvatir olmayan bir sadə əhəd, səhih bir hədislə kifayətlənsə, o mən deyirəm ki, sənin ideologiyaya görə bu hədis dəlil ola bilər. Belə bir məsələdə bu hədis dəlil ola bilər. Ona görə deyim ki, o yolu elə bir ki, keçmişik. Biz qəbul edirik ki, bak, tutaq ki, deyirik, fərz edək ki, doğru deyirsiniz siz. O zaman dəlil, Qurandan dəlil ki, nədir məsəl üçün? Və yaxud da dediyim kimi, və yaxud üzərində danışdığımız kateqoriyalara görə dəlil nədir? Ki, Allah Teala Peyğəmbərdən sonra əlini imam olaraq, xəlifə olaraq təyin edib. Yəni bu, mən düşünürəm ki, bu mövzu artıq onsuz da konkretdir. Yox, o cür sual vermək ümumiyyətlə düz sual deyil. Ümumiyyətlə kim dedi ki, şəxslər, o əşxas şəxsləri ki, imam olacaqlar, onların adları gəlməlidir Quranda. Bu sözü kim deyib? Quranda imamət nəzəriyyəsi bəyan olunub. Düzdür? İmamət nəzəriyyəsi bəyan olunub. Allah bizə çatdırıb ki, imamət var. Amma o şəxslər əfrad. O şəxslər, fərdlər artıq peyğəmbərin göstərişi ilədir. O ümumiyyətlə bizim dinimiz bu cürdür də bir dənə külli məsələni bəyan edir Allah Quranda, peyğəmbər də onu cüziyyətini bəyan edir. Məsələn Quranda bir şəxs üçün bir söz deyilib, bir dənə xüsusiyyətlər bəyan olunub. Yəni deyir ki, məsələn bu xüsusiyyətlərə malik filan şəxsdir ya filan şəxsdir. O kim deyir ki, hansı harda biz iddia etmişik ki bir kəsi ki, məsələn, imamdır, onun hətmən adı Quranda gəlməlidir. Elə bir şey yoxdur. Bizim imamımız tək Əli bin Əbi Talib əleyhissalam deyil. Ondan sonra imam var, İmam Həsən əleyhissalatu vesselam, İmam Hüseyn əleyhissalatu vesselam, İmam Səccad Zeynül Abidin, Əli ibn Hüseyn əleyhissalatu vesselam, İmam Baqir, Muhammed ibn Əli əleyhissalatu vesselam, İmam Cəfər Əs-Sadiq ibn Muhammed əleyhissalatu vesselam və s. Kim deyir ki, bunların adları Quranda gəlməlidir? Kim deyir onu? Kim iddia edir ki, biz onun üstündə bəhs eləyək? Biz deyirik ki, bizim iddiamız çox vazehdir, aydındır və məntiqidir. İmamət Quranda bəyan olunub, şəxsləri Peyğəmbər təyin edib, göstərib, deyib ki, bəs budur imam, imam budur, şəxs olaraq budur. Çok güzel Kurban Bey. Hele bunu ben istedim ki bizim müzakeremize saklayalım. Bizim müzakeremize saklayalım. Hele bu nokta yoktu ki kim müeyyən edilir, kim təyin edilir. Bu müzakeremizin bir hissəsi olsun. Yox, O mənada mən özür istəyirəm. Mən deyirəm ki, yəni bizim bəhsimiz çox geniş olmasın deyə məhdudlaşdıraq da müəyyən bir mövzuda və sonra Samir bəy, mən demirəm ki, ondan sonra bəhsi qutaraq. Yəni addım-addım gedək də. Mən addım-addım getməyə tərəfdarıyam. Mən ona görə dedim ki, məsələn, mən ikimiz arasında müzakirəyi konkret olaraq Peyğəmbərdən sonra Allah hansısa bir kəsi xəlifə olaraq təyin edib, yoxsa yox. Və burada bizim müzakirəmiz xəlifə dediyimizdə şiələrin məfhumundakı xəlifədir. Məntiqsiz olardı ki, sənlə mən oturum. Yəni, üzr istəyirəm, sən deyə müraciət edirəm. Çünki ümumiyyətlə mən artıq 20 ildir ki siz deyə müraciət eləməmişəm. Yaşadığım ölkədə siz deyilən bir qavram yoxdur ona görə. Bəzən çaşıram siz deyiləm, sən deyiləm. Ona görə yəni ona reaksiya verməyin, xahiş edəcəm. Belə deyək də, Əhl-i sünnətə görə xəlifə iddiası varsa ki, yəni tutaq ki, əlini Əhl-i sünnət anlayışında xəlifə təyin eləmişdi, mən heç onun müzakirəsini oturub eləmərəm. Kim çatdıra bilməyəsə yox. Yəni, çox önəmli bir nöqtədir bu. Bunun mənası görə iddia olur ki, əhli təşəyyü anlayışında təsəvvüründə xəlifə təyin olunub. Və xüsusilə əli təyin olunub. Mən deyim ki, okey, müsəlləm. Müsəlləm. Argument xatirinə qəbul edilib. Burada
O zaman mənim təbii ki, təbii bir haqqımdır. Deyim ki, və bunu mən ilk arqumentim gətirə bilərəm və indidən deyirəm ki, yəni təbii ki, sizdən də cavab gözləyəcəm mən ki, mən gətirəcəm öz arqumentini, deyəcəm niyə görə, nə üçün bunun Quranda açıq bildirilməsi lazımdır. Ona görə mən deyirəm ki, bu bəhsimizin bir hissəsidir. Elə birinci arqument başlanğıc bu olmalıdır. Ola bilərsə orada razılaşmaya, siz öz dediyinizi deyəsiniz, mən öz dediyimi deyə. Ondan sonra keçək ikinci etapda. Okey, yaxşı. Qurandan yaxşı, biz razılığa gələ bilmədiksə, sünnətdə, yəni mutavatir sünnətdə, mutavatir o mənada ki, o şey ki, şiyələr və sünnilər qəbul edirlər. Yəni bu nöqtənin üzərində razılaşaq ki, heç bir problem olmasın. Yəni mutavatir o şeydir ki, şiyələr və sünnilər onlar qəbul edirlər onu. Çünki özünüz de dediniz, çok güzel dediniz. Ben düzdür, onun üzerinde de müzakirə ola bilər ki, mütevatirin subyektivliği hara qədərdir. Ben ola bilər, hansısa bir əqli argument gətirim. Qəti argument olmasın, ama belə deyək de, çok güclü zən ifadə edilen argument olsun ki, məsələn bir kimsə Basra'dan, o birisi nə bilim Mədinədən, bir başqası Kufədən, fərqli-fərqli yerlərdədirlər bunlar, 6 nəfər tutar ki. Lakin bu artıq özündə çok güclü bir şey tələb edir ki, bunlar yalan üzerinde razılaşmaların ehtimalı çok çok çetindir. Yani karşı taraf gerek sübut edersin ki, yok, bak burada bu ehtimal var. Lakin ben oraya girmek istemiyorum. Ben dedim, işi daha da sadeleştirmedim ki, okey. Ben. O meseleler ki, orada Şiye ile Sünni'ye kabul ediyor ki, bu mutavatırdı, bu olup, bu baş verip. Bu mutavatır, bu baş verip. Ya şimdi bizim mevzumuz nedir? Birinci mevzu ben yani yaxşı başa düşmüyorum sizin teklifinizi. Ona göre soruşuram. Dəqiqləşdirmək istəyirəm. Hansı mövzuda təklif edirsiniz? Başlayaq. Hansı mövzuda? Bizim mövzumuz budur ki, Peygamber Bəli. aleyhissalatü vesselam özünden sonra Şiyelerin anladığı şekilde, kabul ettiği şekilde bir halife təyin edib mi ve kimi təyin edib? Peygamber Çünkü təyin təyin edib. edib, Peygamber. Peygamber ya da Allah Teala ya Peygamber, yani Şiyelerin inancına göre bu təyinat Allah'tandır. Peygamberin özünden değil, bu təyinat Allah'tandır. Bakın Samir Bey, sizin müəyyən bir dənə baxışınız var bu məsələyə. Və o demək deyil ki, bizim baxışımız sizin baxışınıza uyğun olmalıdır. Düzdür. Biz bəhsə başlaya bilərik. Amma siz o cür yəni bəhsə yanaşa bilməzsiniz ki, mənim ki bu baxışım var bu məsələyə, eyni gərək mənim baxışım üçün ola. Yəni mənim baxışım kim ola sizin baxışınızda? Yəni bəlim, yəni başqa cür məsələyə baxa bilməzsiniz. O cür ola bilməz. Yəni məsələn siz deyirsiniz ki, Peygamber təyin edib, Allah təyin edib, özündən sonra bir kəsi yoxsa yox. Biz məsələn məsələ bizdə bu cürdür ki, siz deyirsiniz Qurandan ayə tələb edəcəksiniz. Bəli, Quranda ayə var və Əli əleyhissalama aiddir. Amma o demək deyil ki, orada məsələn şəxs olaraq, adı olaraq gətirilməlidir. Kim onu kim deyir? Onu artıq peyğəmbəri ki, mübəyyin, müfəssirdir, təfsir edəndir, aydınlıq gətirəndir Quran ayələrinə. O gətirib aydınlaşdırır. Və ona görə biz imamət bəhsini Qurandan əxz edirik, Qurandan götürürük umumi şəkildə. Amma şəxs olaraq, şəxsiyyət olaraq biz peyğəmbərə müraciət edirik. Görək ki, o şəxsi ki, Allah onu təyin edib, o kimdir, o şəxs kimdir? Biz daha peyğəmbərdən öyrənirik. Ona görə deyirəm, biz bəli bəhsə başlaya bilərik. Ama o cür deyil ki, siz deyəsiniz ki, mən dediyim kimi ola. Mən dediyim kimi ola. Bizim öz dəlillərimiz var, öz sübutumuz var, öz təfəkkürümüz var, öz baxışımız var bu məsələyə. Siz deyirsiniz ki, biz sizin kimi baxaq məsələyə. Biz o cür baxa bilmərik. Bu fikrinizi tamamladıysa Qurban Bəli, buyurun. Bey, kısa şerh edeceğim. Yani samimi olarak diyeyim ki, benim məqsədim bu müzakirədə sizi öz fikrinizden döndürmek değil, çünkü buna Yok, inanmıyorum. ona dokunma. Okey, Ben ondan danışmıyorum. ya özür istiyorum yani. Ve düşünüyorum ki siz de inanmıyorsunuz. Siz bana öyle bir argument getirin ki, ben çıkın ekran deyim ki, ya, tövbe ediyorum. Olabilir, şeyler baş verebilir, ama böyle diyek de ne derecede biz inanırız, netice hansı netice nail olacak, ona ne derecede inanırız, ondan gel düşünebilirim. Ben Müslümanların bizi dinleyip özleri için netice çıkarmanı istiyorum. Okey, yani benim maksadım budur ki Müslümanlar dinlesinler, bizim netice çıkarsınlar. Biz olabilir ki, yani ben mesela için ben deyim ki, ben deyim ki, bana göre bu barada Kur'an'da ben ad talep edemedim, yani özür dilerim, ben ad talep edemedim. Ben böyle bir şey demedim. Ben.
Onu görürəm ki, bəhsdə mən fikrimi çatdıracağım, mən fikrimi ifadə edəcəm. Siz de ona cavabınızı verəcəksiniz, deyirsiniz ki, yox, mən sizinlə razılaşmıram, bu yanaşma yanlışdır. Bu səbəblərə görə. Çünki Quranda, məsəl üçün, elə məsələlər var ki, o mücməl olaraq gəlib, onun təfsilatını bizə bəyanını Peyğəmbərimiz verib. Təbii ki, bu sizin argumentiniz olacaq. Çox gözəl. İşte olsun, müzakirənin maraqlı tərəfi bundadır. Yəni, siz öz rəyinizi deyəcəksiniz, mən öz rəyimi deyəcəm. Quran haqqında bir konkret bir məsələ gələcək. Nəticə nə olacaq? Məsələn, deyəcəksiniz ki, Quranda mücməl dəlil var, tutaq ki. Təfsilatı dəlil sünnətidir. Okey, biz bunu qeyd edirik ki, Quranda konkret dəlil yoxdur barədə. Konkret dəlil şeydədir, sünnətidir. Keçəcək sünnətə. Sünnətə baxacaq. Yəni, mənim məqsədim hansısa bir problem, necə deyim, yəni, şey deyil də, məqsədim ondadır ki, qarşı, hər iki tərəfdən məntiqli Quran və sünnətdən, həm də əqildən, ağıldan, əqildən dəlillər olsun, qarşılıqlı və ədəbli şəkildə müzakirə geçsin və müsəlmanlar qulaq asıb faydalansınlar. Çünki daha əvvəl dediyiz ki, bəs təcrübə onu göstərir ki, müzakirədə nə bilim, emosiyalar olur və s. ki, hisslərin cilovlaya bilmirlər, hisslənmə olur və s. Yəni, şükür Allah, bilmirəm səbəbi nədədir, nə onu deyə bilərəm. Mən artıq 20 ildir ki, mən Azərbaycanda yaşamıram. Başqa mühitdə yaşamışam, həyatımın, belə deyək də, yarısını başqa mühitdə yaşamışam və hətta olub ki, tamamilə dindən uzaq bir insanla müzakirə eləmişəm. O əsəbləşib, mən əsəbləşmişim. Yəni, o cəhətdən narahat olmam və inanıram ki, həqiqətən də bu tərzdə ki, biz müzakirə edirik, onu saxlayacaq. Lakin bunun üçün önəmli bir tərəf var. Yəni, çalışaq ki, bir-birimizin də emosiyalarına toxunmayaq. Məsəl üçün, mən inanmıram ki, mənim sizin emosiyalarınıza toxunmaq, mən sizin emosiyalarına toxunmaq imkanım çox azdır. Belə deyək, bu cür deyək. Mən sizin sahabələrdən, əhl-i beytdən sevdiyiniz kəs də mənim üçün əzizimdir. Atamdan da, anamdan da çox sevirəm onları. Ona görə bu tərəfdən heç vaxt bir problem olmaz. Amma digər tərəfdən də, mənə qardaşlarım olsun da əmin edirlər ki, Qurban bəy də belə bir şey ola bilməz. Məsələn, mən dedim ki, çox gözəl yəni. Əgər yəni sahabələr təhqir və yaxud da söyüş olmadığı müddətdə hansısa bir əsəbləşmənin, emosionallığın və s. bir şey olmaz və İkincisi də biz mövzumuz sahabələr deyil. Bizim mövzumuz sahabələr deyil. Ona görə yəni burada sahabələrin xətalarını, elədikləri şeyləri falan təfsilatına getmirik. Biz sadəcə o danışıq konkret olaraq bir mövzumuz var, onun üzərində danışırıq. Tarixi misallar gətirilə bilər ki və s. yəni bunlar gətirilir o öz yerində. Lakin sivil şəkildə inanıram ki biz müzakirə edə bilərik və bu müzakirə faydalı olacaq müsəlmanlar üçün. Əgər biz bu cür şey ədəb qaydalarını qoruyacaqsaq düşünürəm ki, yalnız buradan fayda hasıl olacaq. Bir mənada yəni məndə elə xəzət yoxdur ki, məsələn, özür istəyirəm. Məndə elə xəzət yoxdur ki, məsələn, tutum kimsə, məsələn, söyüyüm, əgər təhqir o idi nəzərinizdə ki. Amma məsələn, siz iddia edirsiniz ki, məsələn, Əbu Bəkir xəlifti və haqqı var idi o mənsəbdə oturmağa. Mən deyirəm ki, xeyr, haqqı yox idi, bu təhqir sayılına bilər, düzdür? Təhqir deyiliyorum. Əgər bu söhbət bundan getmirsə, heç problemi yoxdur. Yəni, təbiidir ki, biz indi küçə bazardaş kimi şəxsiyyətə toxunası deyilik. Biz öz əqidəmizi bəyan edirik, Qurandan və əhl-sünnədən və hədislərdən. Məsələ aydındır. Yəni, mən təklif edirəm ki, biz də artıq tamamlayaq və müəyyən mövzu təyin edək və o reqlament barəsində də yəni, söhbət edək, aydınlaşdıraq. Yəni, mən bəhs barəsində heç bir problemim yoxdur. Əgər istəyirsinizsə də 10 gün bəhs edə bilərik, istəyirsinizsə də 100 saat bəhs edə bilərik, mənim üçün heç bir problem yoxdur. Əlbəttə ki, bir gün ərzində yoxdur, məsələn, müəyyən olaraq. Amma bir gün ərzində çox bəhs eləməyi mən məsləhət bilmirəm, çünki adam yorulur, yorulanda da artıq biraz məsələlər qarışır, səhifə yol verir və bu cür. Hətta emosiya qalib gəlməyə başlayır. Ona görə biz yavaş-yavaş bu bəhsi başlaya bilərik və
Bu cür qabağa para bilirsiniz. Məsələn, ehtiyac olsa ikinci gündə bəhs edə bilərik. Ehtiyac olsa üçüncü də gündə bəhs edərik. Amma bir günə məsələn vaxtı məsələn 2 saat uzağı. 2 saatdan çox yox. 2 saat da çoxdur. Kifayət qədərdir. Əgər razısınızsa da elə bu cür diləyək. Yəni birinci bəhsimizi ki siz dediniz dekabrda başlaya bilərsiniz. Dekabrın əvvəllərində. Ha, yoxdur. Məsələn, dekabrın 10-u 6-cı gündür. Siz dediniz 6-cı bazar olsun. Düzdür? Altı bazar olsun. Bəli. Çünkü her hafta içi işleri işten gelenden sonra yorgun olur. Yani hiç Bəli, nasıl dekabrın değil. 6-sı necədir? Onu üz istəyirəm. Dekabrın onu uygun gelir. Ben de sadece o da bir problem oldu ki onu gerek planlaştırayım. Gerek ev ehlini biraz başka yere yerleştirdim ki bizde çünkü uşaqlar Səs küysə. olup ki ha, mesela gelip kapını sındırıp içeri girmek istiyorlar. Bəli. Bilmem, sizde aile uşağı Bəli, necədir məndə də vəzi? cürdü. Baxmayaraq ki özüm ayrıca otağım var, iş otağım var, Hə. yani belə de ders otağım var, ama bu kapı qıfılım da çok təsir. Gerek şey deyim, axırıncı biləm ki söhbətim onda stul falan dirəmişdim, kitablar koymuştum ki bu şeyi açmasın. Bəli. Ama narahat olurum ki qışqırırlar, yani kapılar qışqırırlar. Ona göre en yaxşı odur ki Yəni Samir bəy, çalışarak. indiyisə ayın 10-unu məsələn siz fikir bildirə bilməzsiniz. İmkanı var yoxsa yox? Bu dəqiqə indi deyə bilmərəm, mən ən azından müzakirə planlaşdırım. 10-u ya da 11-i mən xəbər, yəni bu həftə içərisində xəbər eləyərəm konkret. Ev yoxdur. Bir də 10-u ya hansı 11-i. gün? Hə, 10-u ya da 11-i. Yəni bir qonaqlı fikirləşməyimiz lazım ki, bu ailəni hara qonaq kimi göndərək. İnşallah. Allah izniyle. Vaxtı da mən təklif edirəm. Tez olsun da yani mesela Vaxtı tez olsun. yani saat Əgər 10-11 belə yaxşı 10 olar. 11 akşam 10 11 Yox şey da yani tez səhər səhər tezden səhərdən. səhər yani gün ortadan evvel 10 11 Bəli. gün ortadan evvel 10 11 10 olsa belə çıxır ki bizim saatinin 8'in yarısı mən Bəli. orada başlayıram. Ev yoxdur 11 sizinlə, sizin vaxtınızla 10 olsun. bizim vaxtı 10 olar, bizim Bəli. vaxtı 10 münasibdir. 11 kakraz ile 12 olanda bizde artık namaz vakti girir. Yani bilmem sizde namaz neçədir, burada tez girir namazın vakti. Bizde saat 12'dedir. Yani saat nesindedir sizde Sizde namaz? 12 olanda, sizde 12 olanda yani namazı ile bir kılığı belə razı ki Bəli. 12.30 çatabilir, uygundur 12.30. Bəli, namazdan 12.30 ise sonra bizde bəhs. 10, elə kalkar uygun yani 10 bizde 10'du. Biz kurtaranda bizde namazın vaxtı girir. Elə namaz elə bizim müzakirə vaxtımızı da idarə eləsə yaxşıdır. Yani daha Bəli, namaz bərəkətli. tam 12'de değil, 12'den biraz tezdi ama çatmalım, müşkül yoktu, problem yoktu burada. Vaxt, gəlin bu cür yani 15 dəqiqə, 5 dəqiqə öz fikrini bildirmək, 15 dəqiqə dəlillər sübutlara, ondan sonra daha 10 dəqiqə, 10 dəqiqə çıxış edə bilərik. Yoxsa Kurban Bey, biz o çox 15 gedir. dakika meselesinde razılaşmadık. Ben düşünüyorum ki o 15 dakika ihtiyacı yoktur Kurban Bey. Ne kadar vaxta ihtiyacı var? Biz ne yapabiliriz? O siz deyiniz biri az danışacak yoksa biri çok danışacak. Biz məhdudiyet koyabiliriz ki bir kimse mesela bir argumentten gelir söhbət. Siz o argumenti təqdim elədinizsə, biz Bəli. məhdudiyet koyabiliriz ki bir argumenti təqdim eləmək üçün maksimum bir insan ne kadar lazımdır. Bəli, ne kadar lazım sizce? Mən düşünüyorum ki 5 dakika kifayet edir bir argument, yalnız bir argumenti təqdim eləməkdən ötürü. Ondan sonra siz bir argumenti uzağı 5 dakika təqdim elədirsiniz. 5 dakika vacib deyil, 5 dakika təqdim. Ola bilsin 3 dakika təqdim elədirsiniz. O argumenti təqdim eləyəndən sonra mən ola bilər ki bu bir dakika danışım. O argumenti mesela cavabım bir dakika olsun. Ondan sonra mən demək ki mənim fikrim tamamlandı burada. Sizə imkan vermem. Yani 5 dakikanı keçməyək. 5 dakikadan çok keçməyək. Çünkü mesela çünkü biz indi burada karşılıklı fikir bildirdik de birbirimizden. Məncə heç birimiz 5 dakikadan çok danışmadık. Bir davama 5 dakikadan çok danışmadık. Mən bu söhbətimizə referans edirəm ki, yəni bu cür əgər söhbət edə biləcəksə, bu çox gözəldir. Nəs, biz indi söhbət edirik da biz yəni öz fikrimizi bir-birimizlə bölüşürük. Amma bəhsdə nəs söhbəti var. Nəs oxumaq və onu aydın o nəsə aydınlıq gətirmək, onu tərcümə eləmək bu biraz vaxt aparır həqiqətən. Əgər qəsdiniz nasdırsa, yani ki Kur'an ve hadislerin metinlerini kastediyorsunuz Bəli də. ama
Başa düşürüm, amma yəni düşünürsünüz ki 5 dəqiqə kifayət eləmir. Hansısa bir ayəni gətirib ayənin mənasını izah eləmək üçün 5 dəqiqə kifayət eləmir. Mümkün deyil, kifayət eləməsin. Biz, məsələn, mən lüğətə müraciət edirəm. Lüğəti də, lüğət də ərəb dilindədir. Onu açıqlamağa ehtiyac olsun. Yəni bu cür məhdudiyyət yaranır da. 7 dəqiqə eləyək biz bunu. Yəni qəsdim nədir? Qəsdim ondadır ki, bizi izləyənlər də şeyi bu belə deyək qırmızı xətti Mən itirməsinlər. də razıyam, mən də razıyam, mən də yəni alqışlayıram bu cür istəyi. Mən də razıyam ki, çox uzanmasın, belə mürəkkəbləşməsin bəhs. Sadə olsun da, sadə. Mən də razıyam, mən də onu istəyirəm. Sadəcə 5 dəqiqə mümkün deyil yetməsin. Eybi yoxdur, gəlin nə məsələn sizin dediyiniz olsun, nə mənim dediyim olsun 7 dəqiqəyə razılaşaq. Eybi yoxdur, indi çalışarıq inşallah Allahın izniyle 7 dəqiqədə öz fikrimizi ifadə etməyə. Onda İnşallah. İnşallah. yəni 7 dəqiqə 7 dəqiqə olacaq bu cür. 7 dəqiqə 7 dəqiqə deyəndə yəni maksimum məqsəd Maksimum da 7 bəli, dəqiqə. maksimum Maksimum. bəli. Çünki Orada mən bir bəlkə fikrimi 2 dəqiqə şey bəli, dedim, dedim təbii. sözü verəcəm ki, Elə Quranda yəni. olsa çox əla Bu yəni. bunu bunu ya ona görə eləyirik ki, uzanmasın da. Çünki mən yadıma gəlir ki, bir dinsiz biri ilə müzakirə edəndə konkret bir sual məsəl üçün qarşıya qoyulur və bu suala cavab vermək əvəzinə uzun uzadı sualdan başqa hər şey haqqında danışırdı. Yəni uzun dayanmırdı. Sanki elə bir kim nə bilim mənasız şəkildə uzadırdı və bu belə şeydən qaçmaqdan ötürü mən deyirəm ki, bir məhdudiyyət olsun ki, yaxşı. Məncə düşünürəm ki, insan fikrini maksimum 7 dəqiqə ifadə eləməlidir. Eybi yoxdur, Yəni eybi deyil. onu Eybi yoxdur, eybi yoxdur. Mən də razıyam, vaxt az olsun. Sadəcə indi bu məhdudiyyət mümkün deyil. O məhdudiyyətdə imkan olmasın. İnsan öz dəlini bəyan eləsin. Eybi yoxdur, inşallah çalışarıq. Çatdıraq. Sonra nə məsələ? Mövzu məsələsi. Mövzu biraz əvvəl dediyim məsələm üzərində qalmaq istəyirəm. Mövzumuz o ki, Peyğəmbərdən sonra Şiələrin anladığı şəkildə bir imam xəlifə təyin olunub mu? Bu məsələ. Belə bir təyinat var mı? Bəli. Təyin olunub. Şiələrin anladığı kimi Peyğəmbərdən sonra imamət təyin olunub. Ola bilsin, mən dəqiq fikrinizi başa düşmürəm bu ifadədə. Peyğəmbərdən sonra məndə də biraz Azərbaycan dili o cür şey deyil də, güclü deyil. Çünki mən Azərbaycan dilində heç vaxt dərs oxumamışam. Yəni məktəbdir, sonra institutdur, heç vaxt dərs oxumamışam. Ona görə mümkün başa düşmürəm sizin ifadənizi nə demək istəyirsiniz. Yəni şiələrin dediyi kimi, şiələrin əqidəsi kimi bunda mənzurunuz nədir? Yəni Şiələrdə imam inancı ki var, yəni imam inancı ki peyğəmbərin imamların peyğəmbərlərdən üstün olmağı, Muhammed sallallahu aleyhi ve sellem'den başqa digər peyğəmbərlərdən üstün olmağı, məsum olmaqları, onlara itaətin vacib olmağı ki həm dini həm də dünyəvi məsələlərdə, bütün məsələlərdə mərci onlar olmalıdır, qayıtmalıyıq biz onlara. Hər bir məsələ, onların dedikləri söz xəta ola bilməz. Çünki məsumdurlar. Mən daha da o tərəfə getmək istəmirəm. Qeybdən xəbərləri var, yoxsa yox ki, bu rəvayətlər ki keçir. Ona getmək istəmirəm. Ehtiyac yox deyil. Bunlar kifayət edir mənim üçün. Yəni daha əvvəl dedim ki, biz əhl-i sünnət mənasında xəlifə təyin Əli radiyallahu anh əhl-i sünnət mənasında xəlifə təyin olunub deyib desəniz, mən bunun üçün müzakirəsini aparmaram. Çünki bu siyasi liderdir. İndi aydındır, başa düşdüm. Aydın. Bəli. Ama belə bir təyinat, belə bir təyinat. Bunun dəlili nədir? Qurandan, sünnətdən və əqli dəlillər. Bunun dəlilləri nələrdir? Yəni bu belə deyək de, mən çalışıb bunu konkretləşdirdim. Yəni hətta o dediyiniz o xətti yoxdur keçirsən ki, Şiələrin təsəvvüründə imam necə olmalıdır? Bunu müzakirə falan. Mən dedim ki, onu keçdik. Bu nöqtədə ki, belə bir şey iddia olunur və bunun sübutu nədir? Ki kim olub bu? Peyğəmbər, yaxud da Quranda Allah,
Ya da Allah peygamber vasitəsilə peygamberin izahında belə bir imamı xəlifəni təyin edib yoxsa yox? Çox gözəl, yaxşı. Bəs peyğəmbərdən sonra şiələrin əqidəsində olan imamət. Düzdür? Bəli, bəli. Kim olub belə bir imamət? Kimi təyin olunub? Kim belə bir təyinat ümumiyyətlə var mı? Yəni bunun dəlilləri nədir? Bəli. Heybi yoxdur inşallah. Daha əgər başqa sualınız varsa da mən aydındır məsələ. Yəni mövzu mən Yox, heç bir şey maraqlıdır. sormadım. Bəli, hər qanət maraqlıdır. Bir də əgər indi mən adətən bu bəhslər hamısı necə deyək ictimaidir da, şəxsi bir məsələ yoxdur burada. Yəni məsələn mən sizlə hansısa da şəxsi məsələ həll edəyəm. Elə bir şey yoxdur da, düzdür, onu da başa düşürsünüz özünüz. Ki bu Sizin bir də dediniz ki, bir də dediniz. Ondan sonra ekran dolundu, səsiniz gəlmədi. Yəni Bəli, xahiş deyirəm, edirəm bəli, deyirəm, oxuyun. yəni bu bəhslər ictimaidir da, yəni burada gizli bir şey yoxdur, düzdür. Və biz də indi bu hal-hazırda mövzuyu müzakirə elədik və reqlamenti bəhsi müzakirə elədik. Əgər sizin üçün problem yoxdursa da, bu mən yazdırırdım, yəni bizim söhbətimizi, danışığımızı və baxıcılarda da maraq yaratmaq üçün, yəni həm aydınlıq gətirmək üçün ki, bəhs nə barədədir, nə mövzudadır, hansı reqlamentdəndir bu bir, ikincisi də ki, maraq yaratmaq üçün bu gələcək bəhsə. Onun üçün əgər sizin üçün problem yoxdursa da, mən bu yazı ilə paylaşardım. Problem var əslində. Yəni mən düşünürəm ki, siz mənə görə bunu əvvəlcədən deyirsiniz ki, siz bunu yazırsınız. Çünki düşünün ki, mən yaxşı ki, biraz rəsmiyyəti saxladım da, yəni biraz daha çox uşaqdan falan, ailəmdən falan danışıb eləmədim. Yəni ona görə düşünürəm ki, bunu qabaqcadan deməniz lazım idi. Fikrim çatdırım. Mən yazmadım məsəl üçün. Bəli, bəli. Məndə də burada düymə var. Düymə var, basaram Teams proqramı. Kompüterində mənim onsuz da yüklüdür, iş kompüterindir. Basıb çox sadəliklə yaza bilər. Amma ki, mən bunu eləmədim. Çünki sizdən icazə almamışdım. Qaldı ki, artıq yazmışsınız. Yazmışsınız da bir şey, bu da düşüb tarixə. Mən əslində istəməzdim bu yayılsın. Mənası yoxdur. Çünki bizim danışdığımız sadəcə olaraq ikimizin arasında müzakirəmizin şərtləridir. Yəni, biz müzakirə edəcəyik və əsas o müzakirədə məsələnin ki, cövhəri var, onun paylaşılmasını da heç bir ehtiyac eləmirəm. Lap deyirəm ki, o canlı olsun. Ya mövzu məsələsi, məsələn mövzu biz ki müzakirə edirdik, mövzu məsələsi çox böyük aydınlıq gətirir gələcək bəhsə. Yəni baxıcılar başa düşürsən, məsələn nədən söhbət nədən gedir. Əgər ola bilsin ki, bizim müzakirədən sonra nəsə belə bir iddia qalxsın ki, kimsə mövzudan kənara çıxdı və s. O zaman Yox, buyurun o iddia yox. paylaşabilirsiniz. Yəni ümumiyyətlə məsələn baxın, mən məsələn müəyyən bir mövzuya toxunmayacağam. Ya siz müəyyən bir mövzuya toxunmayacaqsınız. Məsələn qarşı tərəf elə biləcək ki, məsələn biz toxunmuruq çünki bizim dəlilimiz yoxdur, sübutumuz yoxdur. Bu, yəni hər halda həm aydınlıq gətirər, həm də maraq yaradar. Hər halda Samir bəy, heç bir problem yoxdur. Əgər razılıq bildirmişsizsə də heç bir problem yoxdur. Yəni biz yaymarıq. Sözünüzü biraz məyus olur sözünüzü Qurban bəy ki, yəni bunu qabaqcadan deməyiniz lazım idi ki, çünki bizim sadəcə olaraq burada görüşümüzün məqsədi idi ki, görüşə müzakirə el müzakirə yəni razılaşaq ki, müzakirə necə olacaq. Yəni burada qabaqcadan desəydiniz ki, sizin məqsədiniz nədir, nə üçün yazırsınızsa, onda orada axtar razılaşma əldə eləmək olardı ki, yəni, məsəl üçün ya razılıq var, ya da mən bilim ki, siz yazırsınız. Yəni, necə olur, bilim ki, siz yazırsınız. Samir yəni. Bəy, bizim söhbətimizdə heç bir şəxsi məsələ toxunmadı. O ki, deyirsiniz, məsələn, ailə, məsələn, o yox, təbii bir toxunmadı. şeydir. Mən də Yəni, dedim ki, şükür Allah ki, toxunmadı. Bəli, Amma yəni qəsdim toxunmadı ki, hə, insanın xəbəri olsa yaxşı olar ki, mən bilim ki, siz onu yazırsınız. Yəni bu mənim dediyim sözlər və s. hamısı bizim aramızda qalmır təkcə. Fikrim Yox, çatdıra bilmirəm. mən hər halda bu bəhsləri sizin razılığınız da olsa da olmasa da mən yazdıracağam özüm üçün. Niyə? Çünki bu mənim üçün bir dənə mədrəkdir. Düzdür? Məsələn, sabah. İndi sizə aid deyil ha. Yəni, ümumiyyətlə sizin şəxsiyyətinizdə işimiz yox, işim yoxdur. Amma çox vaxt olur ki, məsələn, qarşı tərəf bir mövzu barəsində mənlə razılaşır bəhsə. Amma biz bəhsə gedəndə, məsələn, keçir başqa mövzuya. Mənə də lazımdır bir dənə mədrək, bir dənə dəlil, sübut ki, məsələn, görək
baxıcılar görsün ki, biz başqa mövzuda danışmışdıq. Misal üçün deyirəm, bu cür məsələlər çox qabağa gəlir, mənim çox təcrübəm var, bilirəm. Bu cür yəni, yazdırmalara çox böyük ehtiyac var, insanın əlində gərək ola. İndi bilmirəm, mən yenə deyirəm, sizdən uzaq, mən istəmirəm sizə nisbət verəm, məsələn, nalayiq hərəkətləri, amma qarşı tərəfdən o nalayiq hərəkətlər olur. Çıxırsınız gələcək üçün. Qurban bəy, indi belə deyək də, siz çox təcrübəli bir insan kimisiniz. Başa düşürsünüz ki, o sizin qeyd etdiyiniz problem deyildi. Onu sadəcə o mənə qabaq azından deməyiniz lazım idi ki, mən bunu yazacağım, mütləq yazmam lazımdır. Mən bundan ən azından xəbərim olması lazım idi. Kim çatdıra bildi? Bəli, bəli, aydındır, aydındır. Mən yani sizin icazəniz olmadan mən yaymaq fikrim yox idi. Sadəcə, məgərin ki, bir dənə, yəni, zəruri bir məsələ olsun, zəruri bir dənə məsələ olsun ki, hansısa da söhbətimizə ehtiyac olsun ki, biz mən onu yayıb. Əllə, mənim yaymaq fikrim yox idi sizdən icazəsiz. O da ki, xəbərdarıq etmək istəyirəm, üzr istəyirəm. Üzr istəyirəm, mən yenə deyirəm, saxlayın bunu, nə vaxtı ehtiyac görsünüz ki, bizim müzakirədən sonra ki, kimsə, nəsə elə bir şey iddia var, nəsə bir şey var ki, bu bizim bu müzakirəyə uyğun deyil. Ya mənim tərəfimdən də olmasa, başqaları tərəfindən ola bilsin. Ya mənim tərəfimdən nəsə belə bir şey görsünüz, yaya bilərsiniz, yay. Amma müzakirədən əvvəl bunu yazmağın, yaymağın bir mənası yoxdur. Sadəcə qısaca bir məlumat paylaşmaq olar ki, belə bir müzakirə olacaq filan vaxtı və s. Yəni ki, xəbərlər olsun. Ya hər halda maraq yaranır baxıcılarda. Ebi yoxdur, əgər istəmirsinizsə də problem yoxdur. Yox, istəmir. Sən mən bilsəydim biraz daha yaxşı geyinərdim. Ya nə olub ki, əynivizə nə olub ki? Mən biraz qeyri-ciddi geyinmişəm. Mən bu saat, yəni necə var idi, o cürdə oturdum necə. Başqa heç bir şey geyinməmişəm. Bəhsim var idi mənim Abdülhəlimlə, bilmirəm xəbəriniz var yoxsa yox. Elə bəhsdən sonra oturmuşam burada kameran qabağında. Yox, Qurban bəy, mən sizi izləmirəm. Xəbərim yoxdur. Bilirəm ki, siz də məni izləmirsiniz. Yəni, həqiqətən onu demək istəyirəm ki, ola bilər siz gündəlik belənsini bu paltarda, bu libasda olsa, mən elə deyirəm. Yəni, mənim üçün biraz rəsmi, biraz daha ciddi görünüş var. Bir də, məsələn, mən ev şəraitində indi bu dəqiqə rahat. Uşaqların oğlu, gəldim, oturdum sizlə söhbətə. Yəni, iki nəfərin sadəcə o qeyri-rəsmi bir söhbət idi bu. Rəsmi bir şey yoxdur. Rəsmi müzakirə olan da başqa insanlar. Yəni bunu qəsd edirdim. Yəni mən çox təəssüf, mən xəbərim olmadı ki, siz yazmışsınız. Siz desəydiniz, mən şübhəsiz ki, buna etiraz eləməzdim. Lakin biraz mənim bəlkə də biraz bu, biraz belə reaksiyam təəccüblənməyimdən irəli gəlir. Yəni ki, mən yazıldığını bilmədiyim üçün, sonda belə bir şey dediyiniz üçün, ona görə biraz belə reaksiyam bəlkə ola bilsin sizin tərəfindən anlaşılmır, amma əvvəlcə deyirsiniz, məncə daha doğru olardı. Evi yoxdur, bu da özü bir təcrübədir. Saxlayın, inşallah saxlayın. Nəsə bir ehtiyac falan görsünüz, yayarsınız. Amma mən düşünürəm ki, indi bir dəqiqə yaymağa ehtiyac yoxdur, bir şey yoxdur. Yəni, belə. Müzakirə edəyək Allahın izniylə və bu müzakirə də özümüz üçün təcrübədir. Çünki biz müsəlmanlarda həqiqətən də nəinki şiə sünni arasında, iki sünni arasında, iki şiə arasında bir normal şəkildə oturub müzakirə eləmək problemi var. İnşallah bizimki biraz xoş bir təcrübə olar Allahın izniylə. Allah. Bir də mən yadımdan çıxdı bu məsələyə toxunum. O platforma ki, biz orada bəhs edəcəyik, mən təklif edirəm MIT olsun. Burada məsələn biz bəhs edə bilməyəcəyik. Çünki baxın, biz canlı yayım aparacağıq. Burada hər iki tərəf görünmür. Okey, yəni onlar problem deyil. Yəni MIT ola bilər. İndi mən MIT-i tanımıram da onun imkanları falan. Əgər eyni zamanda onu biz də mən də canlı yayına qoşa bilirəmsə oradan öz səhifəmdən canlı yayına qoşa bilirəmsə onlar problem deyil. Yox, o da platformaya aid deyil ki, özünüzün öz imkanatınıza aiddir. Fərqi yoxdur ki, hər halda ki bəhs edirsiniz, canlı yayım hər halda o, yəni platformadan xarici vəsilələrdə olur da. Yəni mən Teams, bu Teams sadəcə olub bu günləri görüşümüz üçün idi. Bu mənim tələbim deyil, Teams-də olsun. Mənim bir şey tələbim deyil. İndi siz dediniz, bu platforma ilə biraz maraqlanım. Çünki mənim tamamilə xəbərim yoxdur platforma haqqında. Bu fikrimi bildirim. Bir də məsələ var. Çox, məsələn, Facebookdan mən istifadə edə bilmərəm. Çünki VPN lazımdır. VPN də mənim sürətimi çox öldürür və keyfiyyət
Düşür aşağı. İnternetin keyfiyyəti düşür VPN vasitəsilə. Çox məsələn Telegram'da da lazımdır VPN. Çox vəsilələrdə VPN lazımdır. Amma MIT üçün VPN lazım deyil deyə o biraz rahatdır bu cəhətdən. Onu da yəni nəzərə alın. Çalışacağım nəzərə alınır bunu. Yani ola bilər ki başka bir məsəl üçün MIT-ə baxın. MIT görüm ki ya, məsəl lap belə uyğundur. Heç problem yoxdur razılaşaq. Ya da eğer razılaşma var, MIT kimi sizin için VPN tarafından, digər tarafından problem olmayan hansı bir başka stream xidməti var. Yok Ondan ya, hiç istifadə problem edin değil. onu. Problemi yoktu. Çünkü Yani sırf MIT'ten de mesela keyfiyyatlı bir tane platforma tapsanız daha da yaxşı olar. Hiçbir problem yok. Çünkü bu formatta bu belə deyək, iki nəfərin müzakirəsi, üç nəfərin müzakirəsini yayınlayabilecek formatta bir çox stream şeyler var, imkanlar var. Baxarım. Mən birinci mitlə baxacağım inşallah. Birinci elbette ki seçimiz mit olsun. Baxarım. Eğer mənim tarafım için problem yoksa heç bir şey Yok, var. ebi Mən yoktu. de İstəyirsiniz məsələn başqa vəsilələrə birinci baxın. Siz bir dənə keyfiyyətli bir dənə platforma tərifləsəniz, mən razıyam. Problem deyil. Yani heç bir problemi yoxdur. İstəyirsəsən MIT-i axırıncı növbədə nəzərə alın. Problem deyil. Əgər VPN-lə, əgər filtre olmayıbsa da burada, onda problem deyil. Mənim üçün rahatdır. İnşallah. İnşallah. Oldu Kurban Eb Bey. yoktu. Memnun oldum. Sağ olun. Görüştük. Sağ olun. Birbirimizi tanıdık. Sağ İnşallah. olun. Allah'a emanet. Allah'a emanet.